فافوريت مقدام باص. Dərsdə neçə nəfər iştirak edir? Dərsdə 30 şagird iştirak edir. Uşaqlar, bugünkü dərsimiz başqa dərslərimizdən biraz fərqli olasıdır. Buna görə ki, bu dərsimizdə həm qonaqlarımız iştirak edir, həm də mövzumuz tarixi bir mövzudur uşaqlar. Bu dərsdə biləsik ki, hansı uşaqımız vətənimizi daha çox sevir, tariximizi yaddaşına daha yaxşı yazır. Sizin yaşlardan elə vətən sevgisi başlayır. Siz bugün vətənini sevməsəniz, onun tarixini yaddaşına yazmasanız, gələcəkdə onu necə qoruyacaq, onu necə sevəcəsində deyil. Hər şey bu yaş dövrümüzdən başlayır uşaqlar. İndi keçək dərsimizə. Şifrələnmiş, bax misallar verilir uşaqlar. Misallarda şifrələnmiş sözümüz var ki, o sözü tapasıq. İndi əvvəlcə misalların cavablarını siz deyin. 100 çıxılsın 80. 20. 20, sağ ol. 90 çıxılsın 59. 37. Düzdür. 80 çıxılsın 79. 21. Düzdür. 67 çıxılsın 47. 21. Düzdür. 15 üstəcəl 15. 30. Düzdür. 70 çıxılsın 46. 24. İndi uşaqlar, 31-ci hərfimiz əlif basrasına görə 31-ci hərfimiz hansı? 100. Hansı hərfi? 100. Yox, bəli, düz. Y hərfidir. Birinci hərfimiz. Birinci hərfimiz. A düzdür. 20-ci hərfimiz. 30-cu hərfimiz. B. Birinci hərfimiz. A. 24-cü hərfimiz. R. Hansı söz alınmış uşaqlar? 20 yanvar. Sağ ol. İndi görəsiniz 20 yanvar haqqında deyə biləsiniz. Nə bilirsiniz bu uşaqlar? Yazı insanlar şəhid olur. Rus ordusu 56 insanlar tankın altında qoydu. Xalqımın bir müddətdə çox, 22-dən 19-una keçən gecə bütün xalq matəmə bildi. Şəhər qərəfi yaşına qərq oldu. Bəli. Bəs al uşaqlar, başqa nə öyrənmək istəyəsən bu hadisə haqqında? Aynen, necə oldu ki, həmin hadisə baş verdi? Mən bu hadisələri doğru səbəblərdən deyir. Xalqımızın günahı nə idi? Məhz xalqımızın başına nə tutmuş gəldi? Sonra başqa sualınız yoxdur. Yaxşı. Bax, uşaqlar, bu suallarımızın cavablarının hər birini biz indi bir video çax izləyəsik və həmin video çaxda sizin suallarınızın cavabı var və dərsimizin gedişatı boyda o suallarınızın cavabını alasınız. Qurban gedərkən gözünü sabaha dikdi şəhidlər üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə saat 23:30-da Bakı şəhərindən Keçmiş Sovet İttihadının qoşun hissələri və fəlavə rəziyyət elman edilmədən edilmiş, dinç əhaliyə divan tutulmuş, yüzlərlə insan qətlə yetirilmiş, yaralanmış, itkin düşmüşdür. Sovet ordusunun süsü təyinatlı dəstələri və daxili qoşunların iri kontingentinin Bakını zərq etməsi süsü qəddarlıq görülməmiş təşkilatlərlə şahid edilmişdir. Fövqəladə vəziyyətin tətbiqi əhaliyə elan olunana dək hərbi qulluqçular 82 nəfəri amansızcasına cəhd edilmiş, 20 nəfəri ölümcül yaralamışlar. Fövqəladə vəziyyət elan edildikdən sonra isə
yanvarın 20-sində və sonraki günlərdə Bakı şəhərində 21 nəfər öldürülmüşdür. Fövqəladə vəziyyəti elan olunmadığı rayonlarda yanvarın 25-sində Neftçala'da və yanvarın 26-sında Lənkəranda daha 8 nəfər həbs edilmişdir. Beləliklə, məhsulların qanunsuz yetişməsi nəticəsində Bakıda da Azərbaycan rayonlarında 146 nəfər öldürülmüş, 744 nəfər yaralanmış, 801 nəfər qanunsuz həbs olunmuşdur. Hərbi qulluqçular tərəfindən 250 bəmənfi, 80 avtomobil, o cümlədən fərcdə yardım maşınları, yandırıcı güdələrin törətdiyi yardım nəticəsində dövlət əmlakı və şəxsi əmlakı həbs edilmişdir. Həlak olanların arasında qadınlar, uşaqlar, həmçinin təcili yardım işçiləri və milis nəfərləri olmuşdur. SSR Konstitusiyası, Azərbaycan SSR Konstitusiyası olduqcasına pozulmuş, Azərbaycan Respublikasının süveren hüquqları taqdalanmışdır. Qabaqcadan düşünülüb hazırlanmış bu təcavüzkarlıq aksiyam, Azərbaycan xalqının demokratiya və milli azadlıq uğrunda mübarizəsini qorma, xalqı təhqir edərək ona verilən bir zərbə vurmaq məqsədi daşınmışdır. Tariximizi yaxşı bilir, yaddaşına yazır. Biz birinci sinifdə əlifbanı öyrənəndə, hərflərimizə də öyrənəndə işğal olunan rayonlarımızın tarixləri ilə əzbərləmişdik. İndi bax, krossvordda həmin rayonlar, hansı rayonlardır adlarını siz görüm yadınızda saxlamışsınız, həm də dərsimizin əsas mövzumuzun adını alasıyıq. İndi bax, 8 may 1992-ci ildə hansı rayonu işğal olunur? Şuşa, düzdür, deməli, düzdür. Tənəsdir. 2 aprel 1993-cü ildə hansı rayonumuz işğal olunub? Kəlbəcər. Düzdür. 20 yanvar bizim üçün nə günüdür acaba? Necə günüdür? Bəli, düzdür. 29 may 1993-cü ildə hansı rayonumuz işğal olunub? Düzdür. 31 may 1993-cü ildə hansı rayonumuz işğal olunub? Qubadlı. Uşaqlar, burada bir dənə bizim yəni 23 may yox, 23 avqust 1993-cü ildə hansı rayonumuz işğal olunub? Füzuli. Bəli, düzdür. İşğalçılıq siyasətini hansı dövlət həyata keçirir? 17 iyun 1993-cü ildə hansı rayonumuz işğal olunub uşaqlar? Ağdərə. 26 fevral 1992-ci ildə hansı rayonumuz işğal olunub? 26 dekabr 1991-ci ildə hansı rayonumuz işğal olunub? Düzdür. 31 mart 1918-ci ildə hansı hadisə baş vermişdi? Soyqırım. Bəli, düzdür. 18 may 1992-ci ildə hansı rayonumuz işğal olunub? Laçın. Düzdür. Vətənimizin adı nədir? Azərbaycan. Azərbaycanın dilbər güşəsi. Azərbaycan. 2 oktyabr 1992-ci ildə hansı rayonumuz işğal olunub? 23 avqust 1992-ci ildə hansı rayonumuz işğal olunub? Cəbrayil. Bəli, düzdür. Uşaqlar, bax, mən bir dənə ora rayonun adını, işğal olunan rayonlardan birini salmamışam ki, görüm siz o rayonun adını yadınızda saxlamışsınız, hansı rayonumuz işğal olunur? Ağda. Ağda. Neçənci ildə, hansı tarixdir? 23. 23 iyun 1993-cü ildə. Ay, sağ ol, sağ ol Ayda. Görürsünüz, ən deməli, yaxşı tarixi yaddaşına yazan Aydadır, sağ ol Ayda. Düzdür. İndi uşaqlar, bax, hansı söz aldıq biz krossvordumuzdan hansı aldıq? Üçüncü dərsimizin mövzusu şəhidlər xiyabanıdır. İndi şəhidlə, bax, xiyaban sözünün mənası nədir? Kim deyək? Kimin sahibiyyə xiyaban sözünün mənası? Həmçin təsbə, ağaq
gətirmişdik. Ay sağ ol, bəli, sağ ol Tural, düzdür. Bəs uşaqlar, siz deyə bilərsiniz ki, Şəhidlər Xiyabanı əvvəlcə adı nə olmuşdur, o necə oldu Şəhidlər Xiyabanı? Şəhidlər Xiyabanı əvvəlcə adı Dağsı Park olmuşdur. Burada insanlar istirahat edildi. Şəhidlərimiz olduğu üçün həmin parkda dəfin edildi. Və həmin gündən ora Şəhidlər Xiyabanı adlandı. Çox sağ ol, düzdür. Bəs bu suala da cavab görüm kim verir ki, uşaqlar, Şəhidlər Xiyabanı niyə görə bizim əbədi at yerimiz adlanır? Niyə görə bizim əbədi at yerimiz adlanır? Ha, Tural deyə bilərsən, Amir, Tural, ha. Müstəqilliyimiz üçün canlarından keçənlərə şəhid deyil. Şəhid, orada uyduqlarına görə, bəli, indi düzdür. İndi mən Şəhidlər Xiyabanı şeyim, bax, uşaqlar sizə oxuyacağım, orada sizə tanış olmayan, yəni yeni rast gəldiyən sözlərin izahın mənasını soruşa bilərsiniz. Sizə gəlib dünyanın payızına, qışına, həmişə qərb olubdur, gül çiçək yarışına, Şəhidlər Xiyabanı. Məmməd Əmin amalı Əhməd Cavad şeiridir. Vətəni sevənlərin əbədi ant yeridir, Şəhidlər Xiyabanı. Məzarlar doğma yaxın, məzarlar yan-yanadır. Evladlarına ağı deyən müdrik anadır, Şəhidlər Xiyabanı. Yurduma göz dikənə ehtirazımdır mənim, heç zaman pozulmayan alın yazımdır mənim, Şəhidlər Xiyabanı. Bu şiirin məlif, bu uşaqlar, Əbdülfəyəz Naxçıvanlıdır. Gəlin, əvvəlcə mən o haqda sizə qısa məlumat verim, sonra suallarınızı verərsən, oldu, yazınızda saxlayın. Əbdülfəyəz Naxçıvanlı uşaqlar, Azərbaycanın böyük şairi Hüseyin Cavidin, böyük qardaşı Şeyx Məhəmmədin nəvəsi, Azərbaycan Milli Elmlər Akademiyasının Hüseyin Cavid Museyinin əməkdaşı, Azərbaycan Yazıçılar İttifaqının üzvü olmuşdur. 1948-ci ildə Naxçıvan Danadan olmuş, 1966-cı ildə Naxçıvan 7 sayılı məktəbi, 1970-ci ildə isə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsini bitirmişdir. 1992-ci ildə Maarif Mətbuatında redaktor vəzifəsində işləmiş və dərsliklər, dərs vəsaitləri, bədii kitablar və monografiyaları redakt etmişdir. 1965-ci ildən Azərbaycan mətbuatında çıxış etmişdir. Onun 400-dən çox məqaləsi, şiir və poemalarına ibarət 11 kitabı olmuşdur və 2 monografiyanın müəllifidir. İndi baş şiirimiz haqqında hansı sözü şiirdə başa düşmədənsə sual verə bilərsiniz. Yəni, gəlb oldu, mədim əli. Qərb oldu. Bax, uşaqlar, qərb olmaq bölünmək mənasında. Şəhidlər, hər halda televizorda da görürsünüz də Şəhidlər Xiyabanı ilə döyür uşaqlar. Görürsünüz, onların həmişə məzarların üstü gələn filmlərlə örtülür. Örtülmək, bölünmək mənasında işləri. Sinə cənnət uşaqlar, yəni, bax, şəhidlər öz sinələrini həmin günü Əliyalın gördünüz, dedik ki, Rus tanklarının qarşısına Əliyalın insanı öz sinələrini sifər edərlər, sinələrini gəlirlər. O, Rus tanklarının qarşısına Əliyalın xalq öz sinələrini sifər edərlər. İndi gəlin, uşaqlar, bax, biz qruplara bölünəsiyik, burada 4 qrup adı vermişəm. Siz hansı qrup adını özünüz istəsəniz, götürəcəksən. Gəlin, götürün qrupunuz. Hansı adı istəsəniz, seçərsiniz. Turalcı seçdi Qarabağ qrupu, Ayda seçdi Xocalı qrupu. İndi niyə görə, ay Tural, sən Qarabağın qrup adı, o zaman Qarabağı götürdün, Qarabağ adını götürdün. Qarabağ Azərbaycanın dilbək şuşasıdır. Qarabağın bütün gözəllikləri, Şuşa qalası, Cıdır düzü, İsa qulağı, Topxana meşəsi, Mingətcə 20 fal ərazisi hal-hazırda, Ermən tapdağı altındadır. Biz buna inanırıq ki, Azərbaycanın iki doğuları bu torpaqları heç kimə verməyəcək. Çünki torpaqdan pay olmaz, bunları atalar deyir. Çox sağ ol, Şəkil, Şəkil Şirvan Qarabağ. Əzizinəm Qarabağ. Əzizinəm Qarabağ, Şəkil Şirvan Qarabağ. Aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Çox sağ ol.
Aydə, siz niyə Xocalı adını seçdiniz öz qrupunuza? Bu adı onun üçün götürdük ki, bu rayonun işğalı dünyada belə görünməyən bir beşlik idi və bunu heç vaxt yaddan çıxartmamalıyıq. Eyni zamanda məktəbimiz də bu rayonun adını daşıyır. Biz inanırıq ki, bizim mübarək kimi oğullarımız o torpaqları geri qaytaracaq və Azərbaycan bayrağı yenidən Şuşa qalasında dalanacaq. Çox sağ olun, əgər. Bir qrup işinizdən tanış olun. Başlayın. Mən Xocalı qrupu, Səməd Vahidə, mən Xocalı qrupunun lideriyəm. Gəl yoldaşımla qrup üzərindən tanışaq. Tanış olaq, qan. Mənim adım Nəsibova Fatinə. Mənim adım Əliyevi Elmirə. Cəhərov Kəlat. Sevmi Obur. Əliyeva Məryəm. Şiirin birinci və ikinci bəndini intonasiya ilə oxub və mezununu Nəsirə çevirib danışın. Nə gəlib dünyanı payızına, qışına, hər an qarb oldu, cür çiçək yaxşına, şəhidlər xiyabana. Məmmə təbii amalı, əvvəl cavad şeiridir, vətən sevənlərin əbədi an yeridir, şəhidlər xiyabana. Məzarlar dozmayaq, həmmə. Həmin gün insanlar öz canlarını fəda etdik. Ona görə də o insanları heç vaxt unutmamalıyıq. Onların qəbirlərinin üstü qərənfil ilə örtülür. Məmməd əminin amalını həmin şəhidlər həyata keçirdi. Əhməd Cavad Hindinin sözləri də həyata keçdi. Ona görə də o insanları heç vaxt unutmamalıyıq. Xalqımızı sevənlər heç vaxt onları unutmamalıdır. Vətən haqqında bayatı əzbərləyir. Özündən başlayır. Şir düşdüyü çəmənə, nərcizə, yosəmənə, mən balama qurbanam, balam qurban vətənə. Qarabağa gedirəm, yana-yana gedirəm, balamı itirmişəm, axtarmağa gedirəm. Unutmaz vətən məni, el deyib ötən məni, qurbətdə yol atıyam, tapdalar ötən məni. Şir üstündə yaş oldum, ellərə sütəş oldum, qurbətdə şah olursa vətənimdə daş olum. Əzizinəm vətəndə, iqit gərək vətəndə, elin sözü bir olsa yağı qoymaz vətəndə. O tayda anaqla qorxuram, Bu bağıraqlar, qorxuram bu nalədən, o tutub yana dağlar. Əzizinəm diləncəz, bağda gülüm diləncəz, qürbətdə xan olunca vətənində diləncəz. Şəhidlər necə alınır, onların xatirəsi necə yaşadılır? Yalnız yanvarın 20-si deyil, hər gün xalqımız onları yad edir. Yeməklənənlər, əsgər gedənlər onların üstünə gül dəstələri qoyur. Onların adlarını əbədələşdirmək xatirəsinə əziz tutmaq üçün metroya ad verilir. Küçələr adlandırır, şəhər və kədlərin abidələri ucaldılır. Qərənfil şəkili çəkir. Mən Qarabağ qrupunun lideri Nəsibdə Tural. İndi çəkəli mənim qrup üzvlərimlə tanış olaq. Mən Nəsibov Rəfi. Nəsibov Rəfi. Əliyev Teymur. Mən Fəzəliyev Rəfi. Bəndini intonasiya ilə oxu və məzumunu nəsrət çevirib tanış. Məzarlar doğma yaxın, məzarlar yan yanadır. Övladlarına ağı deyən müdrik anadır. Şəhidlər xiyabanı, yurduma göz dikənə etirazımdır mənim. Heç zaman pozulmayan alın yazımdır mənim. Şəhidlər xiyabanı.
Bizim çiçəklər hər bir doğma əzizdir. Çünki çiçəklər bizim azadlığımızı və müstəqimizi uğrunda canlılarda keçmişlər. Və həmin müşahid olanların hamısı bir yerdə yəni çiçəklər xiyabanında dəft etdilər. Çiçəklər bizim müdürlər göz çiçəklər ehtirazın səsimizdir. İhtiyacım səsimizdir o. Şəhidlər yeni bir tarix, yeni bir müstəqil dövlət yaratdılar. O da görə doğdular bizim ağır yazımızdır. 2. Qəhrəmanlıq haqqında fəal fikirlər yazılır. İgid odur, atdan dışarı atlama. İgid odur, hər zülməyə qatlana. Qatıl yuvasından qatal çıxar. İgid döyüşdə məlum olar. İki dövər adı qalar, mühəlləsin nəyə qalar? Aslan nə əkər, nə də dişisi olmaz. Kimə şəhət deyilir? Vətənimiz üçün, müstəqilliyimiz üçün sandalından keçənlər şəhət deyilir. İndi isə gəlin bir dəqiqə şəhətlərimizi yad edək. Demişdim, indi də verəm, indi mövzuna keçdik, şiirdə oxuduq, özümüz də dedik ki, niyə əbədan yerimiz adlanır, turaq. Müstəqilliyimiz üçün canlardan keçənlərin uyduq məkanıdır. Ay, sağ ol, bəli. Bir dəfədə Elfələdən burada gedib bir-birdə sadıq olacaqlarda and içirlər. Ay, sağ ol, bəli. Şəhidə xiyabanı şairinə üçün alın yazımdır, mənim adlandırır, uğur. Tarifimizin yeni bir həyat əldə etdi, dövlət yarattı. Niyə görə şahidin alın yazında mənim adlandırdı Şəhidlər Xiyabanı? Şəhidlər Xiyabanı həmin gün öz canlarını fəda etdi. Ona görə də o insanlar ay insanlar əvədi yazılan
Kimcə bax verə bilərəm? Niyə görə? Ha, dur, anlayın. Fərsiz yeni bir tarih, yeni bir müstəqil dövlət yaratdı. O da görə də otur bizim ağır yazımızdır. Ay, sağ ol, bəli, düzdür. Şairlər nə, şair nə üçün məzarları doğma yaxın adlandırırdı? Ha, məzarları niyə doğma yaxın adlandırır şair? Çünki həmin gün şəhidlər olduğundan mən bir şəhidlə xiyabanına dəfn olundular və bizim üçün canlarından keçən doğmalaşdırıldılar. Bizim üçün canlarından keçərək doğmalaşdılar. Düzdür, əyidir. Şəhidlər necə anılır, nə üçün onların məzarları önünə qərənfillər düzülür? Onların məzarlarını özüm qərənfil qoymaqla onların xatirəsinə hörmət edirik. Şəhidlər necə anılır, nə üçün onların məzarları önünə qərənfillər? Yalnız yanvar 20-si deyil, hər gün xalqımız onları yad edir. Yeni evlənənlər, əsgər gedənlər onların üstünə gül dəstələri qoyur. Onların adlarını əbədiləşdirmək xatirəsinə, o adlar əbədiləşdirmək xatirəsinə əl tutmaq üçün metroya ad verilib. Şəhid və kəndlər, abidələr ucaldırır. Gəlib dünyanın payızına, qışına, hər an qarq olubdur, gül çiçək yağışına, şəhidlər xiyabana. Möhmət Əbi Amalı, Əhməd Cavad şeiridir, vətəni sevənləri, Əhməd Amiridir, şəhidlər xiyabana. Məzarlar dolmayanın, məzarlar yan yanadır, övladlarına ağır deyən mülkük anadır, şəhidlər xiyabana. Yurduma göz dikənə etirazımdır mən, heç zaman pozulmayan alım yazımdır mən, şəhidlər xiyabana. Günər elə çox oldu, səsi aləmə çatdı, kələk elə çox oldu, torpağı dağılatdı. Fələk nə fələk imiş, işləri kələk imiş, əlində ələk imiş, ələndi, ələndi dəlim mən. Verdi tayimi qara yıllara, çıvəsi al qadıb qərəsullərə, fəryadım harayıb çatdığın evlərə. Əlvida, əlvida evlər, əlvida, əlvida güllər, əlvida çiçəklər. Daldı bir anlığa, sükutda göyir, millət rəyini sükutdan asdı, 18-dən ölən köylü şəhətlər, dəri şəhətləri baxtına bastı. Qatil gülləsinə qurban gedinkən, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanıyla vətən göylərinə çəkdi şəhidlər. O şənbə gecəsi, o qatil günü, mümkünə döndərdi çox namus günü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağdı söktü şəhidlər. Yer-yer izdiham, hey ağır-ağır. Yeriyir meydanda dağ üstü parkı, qəlbimiz sabaha indidən baxır, eyşən yoxuşa biz qalxa-qalxa. Burası park idimi, bir zaman xeyir, indi də yaşayır xatirələrində. 18-ci il şəhid düşənlər haqq tapışırdı o vaxt bu yerdə. Gəldi ürəkdəki arzular dilə, silahı məhəbbət, son sözün vətən. Şəhidlər göstərdi ölümləri ilə, ölüm aşağıdır vətən eşqindən, azadlıq verilmir, alınır, onun ölçüsüdür ölüm qanqada. Ölümə cəfaya hazır olmayan millət hazır deyil azadlığa. Anladıq xalqların bərabərliyi, kağız üzərində bir quru sözmüş. Bu qətildən sonra bildik çox şeyi, bizim günahımız türklüyümüzmüş. Bunun neyi varmış sözündən özgə, Atatürk düz demiş, vallah düz demiş. Unutma. Yoxdur türkün dostu özündən özgə. Unutmaz ötən məni, el deyib ötən məni, qurbətdə yol otuyam, tapdalar ötən məni. O gecə çox bəxtin sırağı söndü, yüz evə sığmadı bir evin yası, elə
o gecədən kəfənə döndü, Fərizə dünyası, İlham dünyası, sənə qıyanın əli qurusun, sənə qarğıyanın dili qurusun, yarpaqı sarasın, gül solsun. Bacarığı yenə bunlara
səhvlərin müəyyən edilməsi bunlara da 4 əməkdaşlıq 5. Hər ikimizi eyni balla qiymətləndirirəm. Çünki hər ikimiz bacardığımız qədər çalışınız. Yəni, mən birindirindən qrupun seçmirəm, sağ olun. Ancaq çalışın ki, gələcək dərslərdə bundan da yaxşı, daha fəal iştirak edin. Sualları daha yaxşı cavablarını fikirləşin, tapın ki, yəni özünüzdən inkişaf elətdiriniz olur. Çoxlu bədili əlavə tapşırıqlar, bədili ədəbiyyat oxuyun ki, nitqiniz yaxşı inkişaf eləsin. Təqdimat mədəniyyəti hər iki qrup. Siz uşaqlar gəlin bunu sizdən soruşun da, siz öz qrup yoldaşlarınız, qrupları bir-birinizin təqdimatını xoşunuza gəldi. Hansı qrupun təqdimatını paylaşın? Hər iki qrupun təqdimatı, hər birinizi sinif təması, göz təması, təbəssüm, jestlər, mimikası, inandırıcı nitqi var idi. Siz inandıra bildilər olar suallarına cavab. Bir-birinizin hər iki qrup bildirilə razı qaldı burada. Bəli, hamımıza yenə 5... Keçib ürəklərində qalan oldu mu?
Thank you.